Leyrik rayonu həmişə uzun ömürlərin sayına görə ölkəmizdə ilk yeri tutub. Burada yaşayan yaşı bir əsr ötmüş soydaşlarımızın sayı daim digər bölgələrə nisbətən çox olub. Amma son illər yaşı yüzü keçən insanların sayı azalmaqdadır. Əməkdaşımız Əfsun Ələsgərli Leyrikli uzun ömürlərdən birinin evində qonaq olub, onun həyat şəraiti ilə yaxından tanış olub. Tarixən uzun ömürlü insanlarıyla məşhur olan Lerik rayonundayıq. Təəssüf ki, getdikcə rayonda uzun ömürlü insanların sayı azalır. Hazırda rayonda yaşı yüzü ötmüş 8 uzun ömürlü insan var ki, onlardan biri də Söhbət Fərziyevdir. Və biz indi gəlmişik Söhbət Babayla evində həm söhbət olaq. 168 il ömür sürərək planetin ən uzun ömürlü sakini kimi Cinesin rekordlar kitabına düşən Şirəli Müslümovun qardaşı oğlu Söhbət Fərziyev 108 ildir ki ömür sürür. Onun 16 övladı, 151 nəvə nəticəsi və 3 kötücəsi var. Sürətimizin qəhrəmanı Söhbət kişi deyir ki, uzun ömür yaşamasının səbəblərindən biri də həyat yoldaşı Tuğra xanımın təbii məhsullardan hazırladığı yeməklərdir. Səhər-səhəri süt, mani, dügidən. Pişirir, çörəyi doğrayıram. Günürtə çağı da döymə əti, su zad olsa, kişifdə buz var, onunla suyudan yer. Günürtədən bası var, nə akşam, nə səhər əti xürək yemirəm. Söhbət kişi deyir ki, ömrünün bu çağına kimi nə sigara çəkib, nə də spirtli içki qəbul edib. Həmişə dağların təmiz havasını udaraq sağlam ömür yaşamağı üstün tutub. Sigaret çəkirsiniz? Sigaret yox, yox, sigaret yox. Sigaret çəkən uşaqlarıma da demişəm, mənim uşaqlarım da çəkmir. İçki içmişsiniz? Yox, yox. Müharibə dövründə axır-axırda içki də verirdilər, mən içmirdim. O kamadirə dərdim, balasan içmə, içmirəm. Söhbət kişi soyuq qış günlərində həyat yoldaşı 80 yaşlı Tuğra xanımla gününün çoxunu isti sobanın yanında keçirir. Bu yaşlı mehriban cütlük heç bir çətinliyi çəkmədən bütün ev işlərini özləri görür. Lerik rayon uzun ömürlülər muzeyinin direktoru Dilarə Fətullayeva da deyir ki, rayon sakinlərinin sağlam və uzun ömür sürmələrinin bir sirri də çox hərəkətli həyat tərzidir. Lakin bugün uzun ömürlüyə mənfi təsir göstərən başqa amillər də var. Ekologiyanın çirklənməsi, hərəkətsizlik, qidaların süni qidalardan istifadə olunması bu dağlarda yaşayan insanların da həyat tərzinə istər-istəməz təsir göstərir və insan ömrü getdikcə qısalır. Qeyd edək ki, rayonda uzun ömürlülər muzeyi yaradılanda yaşı yüzü ötmüş 200 sakin var idisə, hazırda bu qəbildən olan vətəndaşların sayı 8 nəfərdir. Əfsun Ələsgərli, İmran İqbaloğlu, Lerik.